2020-ci ildə səhiyyə müəssisələri tərəfindən əlilliyin təyin edilməsi üçün 80 minə yaxın forma 88 E sistemə daxil edilib. Göndərişlərdən yalnız 25 minini, yəni 31 faizi öz təsdiqini tapıb. Digərləri natamam tərtib olunduğu, həmçinin əlillik təyinatına əsas vermədiyi üçün geri qaytarılıb və ya əlillik təyin edilməsindən imtina edilib. Əmək və əhalinin sosial müdafiəsi nazirliyindən verilən məlumata görə, əlilliyin uzadılmasına dair təkrar müraciətlərə baxılması zamanı bu ilin ilk 6 ayının nəticələrinə görə bu kateqoriyadan olan şəxslərin təqribən 30%-inin əlilliyi əsassız və ya saxtadır. Bu isə illik 150 milyon manatadək dövlət vəsaitinin haqqı olmayan tam sağlam şəxslər tərəfindən saxta yollarla mənimsənilməsi deməkdir. 2015-ci ildə Nazirlər Kabinetinin 413 saylı qərarına uyğun olaraq əlilliyin uzadılması elektron sistemə keçdikdə 5 il müddətində uzadılmışdır. Və onun nəticəsində belə çıxdı ki, biz bugünkü gündə 190 min vətəndaşın 5 il müddətində 50 uzadılıb və hal-hazırdakı 2021-ci ilə düşən 50-nin qiymətləndirilməsinə bu əhatə sayı bizim hardasa bu ilə planlaşdırılmış 190 min nəfərdir. Bu 190 min nəfərin heç kəs demir ki, kövləyillə bunlar hamısının saxtadır. Çünki burada müddəti çatan, misal üçün və növbəti mərhələyə uzun müddətli əlillər də əhatə olunub və o əllər əhatə olunub ki, kim misal üçün o 14-cü ildə əlliyini alıb, cəmi bir il olub və o 15-ci ildə növbəti 5 il müddətinə uzadılıb və o dövrdə həm vətəndaşların bir hissəsi, hissəvi reabilitasiya və yaxud da tam reabilitasiya və yaxud da xəstəliyinə uyğun olaraq yenidən müraciəti baxalaraq əlliyin təyinatı aparılır. Cavid Əbdülqədirov həmçinin bildirdi ki, Vətən müharibəsində yaralanmış hərbiçilərimizin əlilliyinin təyin olunması prosesi də operativ şəkildə həyata keçirilir. Artıq 400-ə yaxın təyinat aparılıb.